வே kadar şabı gözəl alışlarımızla evrəqə təvazəyimizi. Bismillahirrahmanirrahim. Bəygelməmişdən qabaq oxuyurdu, amma əsasən bəyin gəlişi ilə toyumuz başladı. Bağışlayan, uca olan Allahın adı ilə başlayıram. Allahın salamı olsun təzə bəyimizə, dünən qardaşımıza, Allahın salamı olsun bura gələn bütün qonaqlara. Hər vaxtınız xeyir olsun. Bu gözəl toydan bütün subaylara qismət olsun. Deyəsən amin deməyə havuz yoxdur. Amin, amin. Allah təala bu qədər xum günü hörmətinə ki sizə qurban tayb əravəri olmayan bir bayramdır. İnamım, əgər dünənki gün kimi səbət ürdük dünənki gün. O dünənki günə bütün səlamanlar şövrə ürəyindən bayram kimi qəbul etsəydilər və aləminin vidayətin hamı qəbul elib Allaha ibadət itaat eləsəydi Allah'ın ayelerine tam iman getirseydi onda hiçbir bir düşman hiçbir bir Müslümanlara gelebe çalabilmezdi. Hiç yerde Müslümanı sındırabilmezdiler. Ama teessüfler olsun dünenki gün ele bir gün idi ki artık bugün de ünvanın nur adlı yəti ilə bu günümüzdə keçdi. Mən indi burada möminlər var. Onlar bilirlər Qadirxan bayramı ilə bayramlıdır. İndi ola bilsin bəlkə burada elə bir qardaş var. O Qadirxan bilmir deyəyirlər. Mən qısa və konkret olaraq istəyirəm deyim, siz də bilin. İşə baş olsun. Qadr xon diqqət edin Qadr xon bir vadi bir çöllük ki, ki sonuncu peyğəmbərimiz Hzətə Muhammed Mustafa sallallahu alayhi ve sellem və alilə Muhammed övrüğün sonuncu həccin eliyib baydanda Hzrət gəlib o qədər xum adlı bir vadidə o vadiyə çatanda Allahın izni ilə cənab Cəbrail peyğəmbərimizə nazil oldu. Və Məidə surəsindən bu ayəni peyğəmbərə gətirdi. Ya ayyuhar rasul belə mə'umzələyəyikə mərbik fa in lam tafəal kemə beləxtə risalətə belə sudu Sənə nə əmr olunursa onu xalqa çatdır. Diqqət elə. Peyğəmbər 40 yaşına qədər nəbi olur. 40-dan sonra olub rəsul. Ərəb dilində ikisi də eyni mənalı sözdür. Baxanda bizim Azərbaycan dilinə tərcümə edəndə nəbi, rəsul ikisi də eyni mənanı verir. Peyğəmbər deməyik. Allah tərəfindən seçilmiş Amma bir də fərqi var. Gəl fərqimi qardaşlar bilsinlər. Bax biz məsələn peyğəmbərləri çağıranda deyirik: Ya Rasulullah, ya Nebiullah. İşdə elə məna olsun amma hər ikisi nədir? Nəbi. Bizim elə peyğəmbərlərimiz olub, onlar nəbi olub, rasul olmayıblar. Nəbi olan peyğəmbərə rasul deməzlər. Rasul olan peyğəmbərə nəbi də de deyənlər. Nəbi bu mənasıdır. Nəbi əziz qardaşım, Nəbi o peyğəmbərə deyərlər. Allah tərəfindən seçilə, Allahla danışan, rabitəsi ona xudavəndə aləmlə, amma insanlara çatdırmaq əmri ona verilmir. Halvətdə. Amma rəsul o peyğəmbərə deyərlər. Allah artıq ona əmr eləyir, çatdır. Ərəb din oxuyanlar bilirlər. Burda Allah demir ya eyühennebi, ey ey ayyuhar rasul. Atğır səudiyyə peyğəmbərə. Dey çatdır, əgər çatdırmasan çattır. peyğəmbər. Deməsən tamamməlləxtər səhəbətə peyğəmbərliyi edəmərsən. Dədə vay. Nənə məni. Nə bu də şeydir çub, çatdırmasan peyğəmbərlik edəməmişəm. O bəzi əhlüs sünnə alimləri, ondan sonra məlum rəhabilərin alimlərindən Yazırlar ki deyirlər, peygamber bütün hacıları çağırdı, yırdı başına. E, bir mənbərə çıxdı, götürdü e, Ali Gübni Ebi Talibin əlin, Ali, Ali Aleyhi Salamın əlin. E, qaldırdı köyə, dedi, mən kuntum Mevla, fəhada Ali Gün Mevla. Mən hər kimin dostu yansı, Ali de onun dostudur. deyil. güneşin altında cemaatı yıxıb, ne var ne var, ay cemaat, ay cemaat, Ali benim dostumdur. Çok bilmirlər Ali bunu, Ali bunun canıdır, yüreğidir dəfələrlə deyim ki, Ali mənim canımdır, ruhumdur, Ali'ye düşman olan mənim düşmendi. Peygamber bir gün sahabelerin içinde hamını özüne siğe kardeş eyledi. Ali kim ne bir tanım bir İmam Ahir'de geldi dedi, ya Rasulallah, məni de var kardeş elədi. Dedi, mən özüm özüm özüme necə kardeş eləyim? Sən elə, mənim özüm sən Ali. Sən mənim özüm sən Ali, sən mənim canım sən Ali. Səni seňəm, məni sevir. Vəllahi billahi sənin qədri, mən bu Allahdan başqa heç kim bilə bilməz. Sən mənə ali tanıyırıq. Nə? Çox az, çox az. Amma yenə elhamdülillah belminnə. Bu günümüzə də şükür. Yaxşıcı uzun saqqallı, qısa balalıqlılardan olmamışıq. Onda nə deyərdilər? Hər an çünü tökərdi başınıza. Şükürlər olsun ki, cinə Ali Aleyh Aleyhisselam'ın vilayetini tanıyoruz ve o vilayete biz iman getirmişiz. Aziz kardeşlerim, Peygamber dünki günde elini kaldırdı, hatta bazı ehli sünni alimleri yazır, o kadar kaldırdı, Peygamberin koltuğunun altı böyle görsendi. Ve cemaat, ben her kimin mevlası Ali de onun mevlası. Ali de onun mevlası. Dua ile Ali gibi Ali'yi ışında tarixə görə Ömər ibn Hattab 2-ci xəlifə orda idi. Əbu Bəkr də orda idi. Onlar gəldilər Bəxumda Xum deyə, Biya deyə. Ali əleyhissəlam və Xumda Xum nəhayət Əbi Talib. Əbi Talibin oğlu. Ya bir yəni, məşhulluq, məşhulluq gözün aydın. Peyğəmbər özündən soğan səni dahaib bilməs yerinə. Amma təəssüflər olsun. Peyğəmbərə kirəm. Dünyasın değişti. Hazretin cenazesi yerde kalmıştı hele. Danacımlar hilafet üstünde kırkına başladılar. Kırkına. Peygamberin vesiyeti unutuldu. Peygamber çalmış kalem istedi yazar ki yazılı surette kalsın ümmetimin arasında. Dediler Peygamber sağlayır. Peygamber'e bir damla, bir leçe yaktılar orada. Avucu özü buyurup ki Ve ma uyan tigu hava Noh bagında baxdın yoha. Mən özüm özüm nəmişə şey danışmıram, Fərhad bəy. Mənim dedilərəm ha məmi. Coha Fərhad digarımın əmridir. Özümlə danışmıram. Dünənki bayram Əlinin molla olması, növbəmillərə əmir olması peyğəmbərdən sonra İslamın xəlifəsi peyğəmbərun zəncini olan gün idi ki, biz o günü qeyd elədik. bir daha bayramımızı yüreğden tebrik edilen, neşe bile bayramlar göresiz değilim. bu yıl bayramı imam zamansız keçirtti, ağasız bayram ne bayram, ne tadı var, ne tuzu var, gelen iller inşallah bu bayramı imam zamanla keçirdik. Amin. Amin ya Rabbel Alemin. O Hazret gelip, ceddünün necə xalif olmağından bize danışsın. Adaletinden bize danışsın. Bugünler okuyacağım. Əli biləhüs-sünnə aləmin yazır ki, deyir ədalət ədalət bir insan simasında xalqın içində gəzsəydi, insan surətini alsaydı ədalət Əliyin simasında gözərdi. Ədalət Əlinin simasında insanların arasında gəzərdi. Əli, yəni ədalət. Əli, yəni bəlağət. علی یعنی فساحت علی یعنی سخابت علی یعنی شجاعت علی یعنی شهادت سایمان هم بیکنه سهر اگه در سایمان سلام محسوس همه یا امیر المؤمنین سلام محسوس همه ایمان در نواسی دامون در موحیدین بیز در آزربایجان گروپ olaraq سیزه خوش دیرم تازه بایی تبریک دیرم Allah xoşbəxt eləsin bəyimizi. Qoşa qarısınlar. Çöləkləri bol olsun. İsti olsun. Suvarı sərin olsun. Evləri geniş olsun. Qonaqlıq qaranlıq olsun. Elə bir evləri olsun ki, İmam zaman bunların evin qabağından keçəndə desin bizim burada evimiz var. Onların məhəlləsindən keçəndə desin burada bizim evimiz var. Elə im Arzulu, elə aylı arzuluyuram. İnşallah salih övladlar ata olsun qardaşımız. Bəla keşəyin, oğullar olsun, övəldərl olsun, ki, xalqımıza, millətimizə, Azərbaycanımıza, torpağımıza, İslamımıza, Qur'anımıza, məzhəbimizə xidmət edilən yəni, hər bir vardan olsunlar, inşallah. Bir daha sizi ürəkdən təbrik edirəm, öpürəm ürəyimə basıram. Yeyin, bu şucanlıqla məclisimiz nurandır, amma görək biz genial söhbətlərlə nəçün ora niyə? Qaparım yar, mənim burada Əhli Bey şairləri qardaşlarım da var. Birazdan onlara da söz verəcəm. Umadın istifadə edəcəyəm inşallah. Çox bəcür ilahilərlə sizin qulluğunuzda bu günün varlığı inşallah. Bu səvar. Və məsuludvar. Ha, bunu çıxsa orada çıxğındanı qafdır bağlayaq ki, o zordanın səsi gəlməsin bura.